Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda daha iki sinif koronavirusa yoluxma səbəbindən distant təhsilə keçib. Bir Azafaya istinadən xəbər verir ki, Ankara Məktəbi Məktəb Liseyinin 7 ve 7 siniflərində bir neçə şagirdə virusa yoluxma aşkarlandığı üçün sinif distant təhsilə keçib. Məsələ ilə bağlı Təhsil Nazirliyindən bildirilib ki, hər hansı sinifdə yoluxma aşkarlandığı təqdirdə həmin sinif 14 günlük distant təhsilə keçir. 14 günlük karantin müddəti bitdikdə isə sinif yenidən ənənəvi dərslərə davam edir.